Şəhidimiz Ələsgərli Zaurun doğum günüdür. Bugün onun doğum gününə yığışmışım. Tədbiri açmamışdan, açılışdan əvvəl istərdim ki, himnimizi dinləyək. Baş vermiş zəlzələ nəticəsində 10 minlərlə həlak olmuş türk qardaşlarımızın ruhu xatirinə bir dəqiqəlik sükutla yad etməyə xahiş edirəm. Allah rəhmət eləsin. Hacı Zeynalabdin qəsəbəsi 19 sayılı məktəbdə oxumuşdu. O təhsilini alandan sonra hərbiyə çağırış vaxtı hərbidə olmuş və onun şanlı missiyası müharibə illərinə düşmüş və orada qəhrəmancasına həlak olmuşdur. İndi yəqin ki, çıxış edənlər onun haqqında ətraflı geniş danışacaq. O, müstəsna qəhrəmanlığı ilə bu qəhrəmanlıq ona təltif olunmuş orden və medallarından bilinir ki, yüzlərlə, minlərlə bizim qəhrəman balalarımız kimi onlardan biri də zahar olmuşdur. İndi isə sözü İndi isə şəhərimizin axundu Hacı Rauf'a verilir. Buyur Hacı. Bağışlayan və rəhmədən Allahın adı ilə Allahın salamı olsun hamımıza, Allah sizi var eləsin, Allah kömək olsun. Hoş gördük bu gözəl gündə, gözəl məkanda, müqəddəs yerdə. Bugün qəhrəmanımızın, fatihimizin, şəhidimizin doğum günüdür, mövlud günüdür. Allah bu günü ona, bugün artıq o bu mövlud gününü, bu doğum gününü cənnətdə qeyd edir, beşdə qeyd edir. Onun üçün mübarək olsun.
Şəhidi uca bir zirvədir, ali bir zirvədir. Şəhidlər bizim fatihlərimizdir, bizim igidlərimizdir, qəhrəmanlarımızdır. Bugün həm şəhidlər xiyabanı, həm şəhidlərin evləri, həm şəhidlər üçün olan bax bu bulaqların olması bütün bu məkanlar xalq üçün, millət üçün, inanclı insanlar üçün bir müqəddəs bir yerdir, ziyarətgahı bir pildir. Şəhidlər bu üç rəngi bayraqlarımızı işğal olmuş torpaqlarımızı uzatdılar. Nə qədər bu bayraqlar yüksəkliklərdədir, ucalır üç rəngi bayrağımız. Bu xalq, bu millət öz şəhidini yad edəcək, xatırlayacaq. Hər dəfə şəhidlərlə bağlı tədbirlərdə, anın günlərində, mövlud günlərində, onları ziyarət edəndə biz bir mənalı qeyd edirik ki, şəhidə verilən ən böyük dəyər müqəddəs olan Quran-ı Kərimimizdə bağışlayan və rəhmədən Allah tərəfindəndir ki, Allah buyurur ki, siz şəhidləri ölü hesab etməyin, ölü zənn eləməyin, onlar diridirlər, Allah yanındadırlar, Allahın ruhusundan gidən alırlar. Və şəhid o varlıqdır ki, o bir xalqa fərəh verər, şərəf verər, qurur verər. Və bizim hər dəfə şəhidlər xiyabanına gedəndə, 2-ci Qarabağ müharibəsindən öncə, şəhidlər xiyabanına gedəndə bizim qəlbimizdə bir niskil vardı, bir acı vardı, bir baş aşağılıq vardı. Və bu 2-ci Qarabağ müharibəsində olan şəhidlərimiz, həm 1-ci Qarabağ müharibə şəhidlərini, həm Xocalı şəhidlərinin, həm 31 Mart günü Azərbaycanlıların soyqırım günü, bütün bu qisasları aldılar və bizi başı uca elədilər, bizə qurur şərəf verdilər. Hər bir dəyərdən üstün bir dəyər var, şəhidin dəyərindən üstün dəyər yoxdur, şəhidin məqamından üstün məqam yoxdur. Necə şəhid məqamı ucadırsa, fatihdirsə, zirvə sahibidirsə, şəhidi böyüdüb, boya başa çatdıran valideynlər, atalar, analar, doğmalar, əzizlər də o qədər fatihdirlər, o qədər əzizlər, doğmalardırlar. Burada mən həm bizim əskərlərimizi, qazilərimizi görürəm, burada bizim məktəbli uşaqlarımızı görürəm, bu üç rəngli bayrağımızı görürəm. Biz bu bayraqları həmişə bəzən idmançılarımız nailiyyət əldə edəndə bunların ucaldığını, yüksəldiyini görürdük. Amma bugün harada şəhid adı varsa, harada qazi adı varsa, harada Azərbaycanımız varsa bu bayraqları görürük, biz qurur, fəxarət hissi keçiririk. Bu qururu, bu fəxarəti bizə zaur və zahir kimi bizim həm 1-ci Qarabağ şəhidlərimiz, həm 2-ci Qarabağ şəhidlərimiz, həm bu qazilərimiz, əskərlərimiz, ordumuz bizə nəsib ediblər. Şəhidlərin ruhları qarşısında, valideynləri qarşısında, qazilərin qarşısında baş əyirik. Biz bir yola bildik, həkim, müəllim, təbib, bütün peşə sahibləri bir yumruq kimi ölkə başçısının ətrafında birləşə bildi və biz o qələbəni əldə edə bildik. O qələbəni qoruyub saxlamaq üçün bundan sonra da bir olmalıyıq, həm şəhidləri yad etməliyik, həm şəhid yaxınlarını, əzizlərini, doğmalarını biz yad etməliyik, onları tək qoymamalıyıq. Elə tək anım günlərində, doğum günlərində, mövlud günlərində deyil, hər bir an, hər bir vaxt, hər bir məmurun, hər bir azərbaycanlının borcudur ki, bu ailələrin, bu insanların yanında olsunlar. Allah şəhidimizin mövlud günü mübarək eləsin, Allah Taala onun ruhunu şad eləsin. İnşallah cəmi şəhidlərimizi yad edək. Şəhidlərin ruhlarına inşallah bir dua verək, sonra tədbirimiz davam eləsin inşallah. Allahümmə səlli ələ Muhammed və ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin. Ar-Rahmanir-Rahim. Mənə sıraqa müstəqim, sıraqa ləzina əhamdə aləyhəm. Qayyur məhzul vəleyhəm və ləzəllin. Bismillahirrahmanirrahim. Qul hul Allahu əhəd, Allahu səməd. Ləm yerin günü mübarək eləsin, Allah sizdən də razı olsun. Çox sağ olun, Aziz, çox sağ olun. İndi isə təbrik üçün sözü Sumqayıt Şəhər İcra Hakimiyyəti Aparatının şöbə müdürü Tərlan Məlumə verilir. Buyurun Tərlan. Əziz və dəyərli Hacı Nadir Tağıyev qəsəbəsinin sakinləri, qonaqlar, yeniyetmə və gənclər, İlk olaraq Sumqayıt Şəhər rəhbərliyinin saygı dolu salamlarını sizlərə çatdırıram. Təbii ki, bugün burada yığılmağımızda məqsəd Azərbaycan Respublikasının ərazi bütövlüyündə gedən döyüşlərdə düşünmədən belə canını fəda edən və cənab Ali Baş Komandan tərəfindən Qarabağ ordeni ilə təltif olunan Zav Ələsgərinin doğum günü ilə bağlı yığılmışdır. Şəhər rəhbərinin baş sağlığını mən şəhidimizin yaxınlarına çatdırıram və başımız sağ olsun deyirik. Bilirik ki, mənfur düşmənimiz biz özümüz istəməyərəkdən 200 il ərzində bizim xalqımıza
Olmazın zülmünü, əziyyətini və terror nəticəsində faciələri yaşatmışdır. Və biz burada bugün, təkcə Zari yox, onun timsalında son 200 il ərzində bu müsibətlər zamanı həyatını itirmiş tüm soydaşlarımızı qeyd edirik. Axund çox düzgün vurğuladı. İkinci Vətən müharibəsində bu qəhrəmanlar bu millətin tökülən qanının intiqamını aldılar. Və bugün burada rəşadətli milli ordumuzun hərbiçiləri iştirak edir. Mən onların hamısını bir-bir salamlayıram. Bugün burada şəhidimizə sözün əsl mənasında vətənə sevgi, sədaqət və vəfanı təbliğ edən, təlqid edən şəhidimizin anasına başın sağ olsun deyirəm. Bu düşmənlərə qarşı sözün əsl mənasında mübarizlik göstərən şəhidimizin atası mübariz kişiyə başın sağ olsun deyirəm. Bilirik ki, Azərbaycan son 30 ildə hər zaman müstəqilliyini elan etdikdən sonra müəyyən siyasi və mənəvi dəyərləri rəhbər tutmuş və regionda bunu təbrik etmişdir. Dözümlülük, sülh və mədəniyyətlər arası diyaloq hər zaman bu millətin rəhbərinin bir prioriteti olmuşdur. Lakin düşmən ram olmaq istəmir. Buna baxmayaraq bizim Ali Baş Komandan başda olmaqla dəmir yumruq hər zaman onların üzərində olmuş və günü bugün də vardır. Bilirik ki, dünən də təxribat nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin iki hərbçisi şəhid olmuşdur və şəhadətə yüksəlmişdir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Ələsgərli Zar və onun timsalında olan şəhidlərimiz qəhrəmanlıq göstərdilər. Onlar hərəsi özünə məxsus döyüşləri ilə bir millətin böyük bir qələbəsini əldə etdilər. Və nəhayət Azərbaycan xalqı 8 noyabr 2020-ci ildə öz zəfərini qeyd elədi. Bu zəfər topyekun olaraq bir millətin qələbəsi idi. Bu zəfər həyat yoldaşını, oğlunu, qardaşlarını bu cəngə, bu döyüşə yola salan bazıların, anaların, ataların qələbəsi oldu. Bu zəfər sizlərin, bizlərin qələbəsi oldu. Və nəhayət bu zəfər, bax bugün bu yeniyetmə və gənclərin əlində dalğalanan, üç rəngli bayrağın altında mövcud olan və əbədi yaşayacaq bir Azərbaycanımızın zəfəri oldu. Bu zəfərə görə biz ilk olaraq Ulu Öndər Heydər Əliyevin strategiyasına, Ali Başkomandanın cömərtliyinə və Azərbaycan Milli Ordusunun rəşadətinə borcluyuq. Uca Allah Azərbaycanımızı qorusun, uca Allah şəhidlərimizin ruhunu şad eləsin. Əziz tədbir iştirakçıları, belə mübariz qəhrəman evladları, analar, atalar, yəni valideynlər böyüdüyü kimi siz bilirsiniz ki, belə qəhrəmanları böyüdənlərdən bir yerdə vardır, o da məktəbdir. Məktəbdə olan müəllimlərdir. Şagirdlərdir, yəni şagird dostlarıdır. Bugün Zaurun doğum gününü təbrik eləməkdən ötürü oxuduğu məktəbin kollektivi də buradadır. Şagird və müəllim heyəti. Hətta sinif rəhbərləri də buradadır. Sinif rəhbərləri söz istəyir. Ayda xanım, buyurun. Zaur əsl döyüşçüydü. Zaur hər zaman üzərinə düşən vəzifəni layiqincə yerinə yetirmişdi. Onun məktəb vaxtı vəzifəsi nümunəli şagird olmaq idi və o bunun öhdəsindən çox bacarıqla gəlirdi. Zaur mənim xatirimdə hər zaman gülər gözləri ilə, təbəssümlü üzü ilə yadımdadır. Çox çalışqan, çox məsuliyyətli, çox ağıllı bir şagird idi sözün həqiqi mənasında. Həm sinif yoldaşları ilə çox mehriban münasibəti var idi. Müəllimlərinə qarşı çox nəzakətli idi. Zahar hər zaman dərsi o qədər gözəl yaddaşı var idi ki, dərsdəcə öyrənə bilirdi. Və yəqin ki, onun bu xüsusiyyəti xidməti dövründə, döyüşdüyü dövrdə də onun köməyinə çatmışdı xatirəsini. Doğum günün mübarək olsun, əziz şəhidim. İndi isə oxuduğu məktəbin
şagirdleri kompozisyonla, şiirle, yani demeyle iştirak edecekler. Uzadan. Sen dünyaya oğul getirdin, oğul düşmən çəpərdirdi vatalar. Ürəyinin oduyla, gözünün nuruyla, min bir əziyyətlə böyüdün oğlunu. Hələ körpəlikdən oğlun böyüyüb əsgər olsun, torpağını, vətənini qorusun deyib əzizlədin oğlunu. Oğlun böyüdü, əsgər oldu, həm də qəhrəman əsgər. Arzunu yerinə yetirdi, torpağını, vətənini qorudu. Yalnız qorumaqla kifayətlənmədi. Düşmən tapdağından xilas etdi və bu uğurda vətəni yolunda canını fəda etdi, şəhid oldu. Ağlama, şəhid anası! Ana, mən gedirəm, bəlkə gəlmədim. Zənnətdə səninlə görüşərik biz. Bəlkə də zülm etdim sənə, bilmədim. Haqqın dərgahında görüşərik biz. Vətəndarda torpaqlarımız işğal deyildi. Vətəndarda torpaqlarımız işğal deyildi. Özün hazırladın oğlunu. Sonra da vətəndardadır deyə oğlunu, sütüm sənə halaldır deyib oğlunu, vətən oğlunu mübarizəyə oğlunu cənnətdə alıb, ən şərəfli abla öldürləndirdi. Şəhid, ağlama şəhid anası. Unutmaz heç zaman məni torpaq, uğrumda canımı mən etdim qurban. Bizimlə baş etməz bu yağı qorxaq, azad yaşayacaq Azərbaycan. Oğlum vətən uğrunda şəhid oldu, əbədiyyətə qovuşdu. Ancaq səni yalnız buraxmadı. Səni bütün vətən oğullarının anası etdi. Oğlunun silahdaşları və bütün Azərbaycan oğulları indi sənin oğlundur. Sənin oğlun da yalnız sənin deyil, vətənin, Azərbaycanın, xalqın oğludur. Ağlama şəhid anası, başını dik tut, buyururla gəz. Şəraitlə